Salam əziz izləyicilər, bu günləri sizinlə biz Kordilyer dağları haqqında danışacağıq. Kordilyer dağları Sakit Okean odlu qövsünün bir hissəsi olub, Şimali Amerika materikinin qərb sahilləri boyu yerləşməkdədir. Kordilyer dağları əsasən 3 hissədən ibarətdir. Qərb hissə, mərkəz hissə və şərqi hissə. Deməli, qərb hissə əsasən biz burada tanıyacağıq Alyaska silsiləsini, Sahil silsiləsini, daha sonra Sahil silsiləsinin bir hissəsini, Kaskad silsiləsini və Sierra Nevada silsiləsini. Kordilyer dağlarının bu hissələri əsasən Kaynazoy yaşıldır, Alp qırşıqlığı dövründə əmələ gəlmişdir və Kordilyer dağlarının ən hündür zirvəsi olan keçmiş adı ilə McKinley, indiki adı ilə Denali 6194 metr ABŞ-ın Alyaska ştatında elə eyni adlı silsilədə Alyaska silsiləsində yerləşməkdədir. Əsasən Kordilyer dağlarının mərkəzi hissəsi yaylalar və platolardan ibarətdir. Deməli, bunlardan biz ilk öncə Yukon yaylasını, Kolumbiya yaylasını, daha sonra Böyük Hövzəni, daha sonra Colorado yaylasını və Meksika yaylasını tanımalıyıq. Kordilyer dağlarının şərq hissəsi isə əsasən Kimmer yaşlı Mezozoy erasında əmələ gəlmiş qayalı dağlar təşkil eləməkdədir.